Salam əziz dinləyicilər, bugünkü dərsimiz məmmələr sinifinin daxili quruluşudur. Biz keçən dərs məmmələr sinifinin xarici quruluşu ilə tanış olduq, indi isə daxil quruluşuna baxaq. İlk öncə dayaq hərəkət sistemindən başlayaq. Dayaq hərəkət sistemi skelet və əzələlərdən təşkil olunub. Skelet dayaq hərəkət sisteminin passiv, əzələlər isə aktiv hissəsi hesab olunur. Skelet bütün orqanlarda olduğu kimi, məmmələrdə də kəllə, gövdə və ətraf şöbələrinə bölünür. Kəllənin skeleti kəllə qutusu və visceral skeletdən təşkil olunub. Kəllədə sadəcə alt çənə sümüyü hərəkətli birləşmə əmələ gətirib, digər sümüklər hərəkətsiz birləşmə əmələ gətirib. Kəllə ənsə sümüyü üzərində iki çuxur vasitəsilə onurğaya birləşir. Gövdənin skeletinə isə onurğa sütunu, qabırğalar və döş sümüyü aiddir. Onurğa sütunu boyun, döş, bel, oma və quyruq şöbələrinə ayrılır. Boyun fəqərlərinin sayı əksər məməllər üçün sabit olub 7-dədir. Müxtəlif məməllərdə boyunun uzunluğu fəqərlərin sayından yox, fəqərə cisminin uzunluğundan asılıdır. Onurğanın döş fəqərlərinə qabırğalar birləşir. Qabırğalar öndən döş sümü ilə birləşərək döş qəfəsi əmələ gətirir. Oma fəqərləri də bir-birləri ilə birləşərək oma sümüyünü əmələ gətirirlər. Quyruq fəqərlərinin sayı dəyişkəndir. Quyruğu olmayan məməllərdə fəqərlər bitişik olub, büzdüm sümüyünü əmələ gətirir. Oma və iki quyruq fəqərəsindən başqa bütün fəqərlər bir-birləri ilə hərəkətli və yarım hərəkətli birləşmə əmələ gətirmişdir. Məməllərdə döş qəfəsini bayaq qeyd etdiyim kimi əmələ gətirən sümüklər, döş fəqərləri, qabırğalar və döş sümüyüdür. Biz bunu bu düsturla hesablaya bilərik. N olar döş fəqərlərinin sayı, 2N qabırğaların sayı, 1 isə döş sümüyün sayı toplam, 3N üstə gəl 1 ilə biz döş qəfəsinin sümüklərini tapa bilərik. Yəni, hər hansısa bir məməlin döş qəfəsinin sümüklərinin sayı verilər, məsələsin olsun 40, 3-ə üstə gəl 1, bərabərdir 40 bu tənliyi həll edərik. Buradan N-i taparıq ki, N 13-ə bərabərdir və buradan döş fəqərlərinin sayını tapmış olarıq. Qabırğaların sayı isə döş fəqərlərinin sayını 2 dəfə artıqdır, onda qabırğaların sayı da 26 olacaq. Bəzi məməllərdə döş sümü üzərində döş dili yerləşir, məsələn, yarasalar və köstəbəklər buna misaldır. İndi isə keçək ətrafların skeletinə. Məməllərdə ətraflar ön və arxa ətraflara bölünüb, ön ətraflar da arxa ətraflarda sərbəst və qurşaqlardan ibarətdir. Ön ətrafın qurşağı çiyin qurşağı adlanır. Çiyin qurşağı yırtıcılar, tək dırnaqlılar, cüt dırnaqlılar və xortumlarda bir növ sümükdən 2, kürək sümüyündən təşkil olunub. Yarasılar və primatlarda isə 2 növ, 2 kürək, 2 körpücük, ilk məməllərdə ördək burun və yexidnada 3 növ, 2 kürək, 2 körpücük, 2 qarğa sümüklərindən təşkil olunub. Arxa ətrafın qurşaq sümüyü isə çanaq qurşağı adlanır. Çanaq qurşağı 300 sümüyün, yəni qalça, qasıb və oturağın hərəkəsiz birləşməsinə əmələ gəlir və 2 çanaq sümüyündən ibarətdir. Məməllərdə ətrafların sərbəst skeleti isə sürünənlərin ətraf skeletinə oxşayır. İndi isə dayaq hərəkət sisteminin aktiv hissəsi olan əzələlərə haqqında danışaq. Deməli, məməllərin əzələ sistemi yaxşı inkişaf edib və ixtisaslaşıb. Digər onurğalarla müqayisədə çeynəmə və dərəaltı əzələlər inkişaf etmişdir. İndi isə həzm sisteminə keçək. Məməllərdə həzm sistemi ağız boşluğu, udlaq, qida borusu, mədə, nazik bağırsaq, çor bağırsaq, düz bağırsaq və anusdan ibarətdir. İtin ağız boşluğu əsasən ağız dəhlizi və əsl boşluqdan ibarətdir. Ağız dəhlizi nə deməkdir? Dodaqlar və dişlər arasında qalan hissəyə ağız dəhlizi deyilir. İtin ağız boşluğunda, eyni zamanda digər məməllərin də ağız boşluğunda dişlər, dil, tüpürcək vəzləri və ağız suyu vəzləri olur. Bəzi məməllərdə isə, məsələn, balin həkimlərdə və ilk məməllərdə ağız dəhlizi olmur. Məməllərin dişləri ixtisaslaşır və 3 qrupa bölünür: kəsici, köpək və azı dişləri.
Qida dişlər hesabına xırdalanır, yəni bir növ ağız boşluğunda mexaniki həzm gedir. Ağız boşluğuna açılan ağız su vəzləri isə ağız boşluğunda olan qidanı kimyəvi həzmə məruz buraxır. Yəni ağız boşluğunda həm mexaniki həzm, həm də kimyəvi həzm gedir. Ondan sonra deməli xırdalanmış və kimyəvi həzmə məruz qalmış qida udlağa, udlaqdan isə qida borusuna keçir. Qida borusundan isə mədəyə ötürülür. Mədədə də mədə vəzləri hesabına qida kimyəvi həzmə məruz qalır. Daha sonra həmin qida horrası nazik bağırsağa keçir. Nazik bağırsaqda mədəaltı vəzi və qaraciyər vəzlərinin axacağı açılır. Burada da qida kimyəvi həzmə məruz qalır. Və eyni zamanda qana sorulur. Digər qida qalıqları kor bağırsağa ötürülür və kor bağırsaqda çöp bakteriyaları hesabına seloza maddəsi həzm olunur. Və həzm olmayan qida qalıqları isə düz bağırsaqdan keçərək anusla xaric olur. Bəzi məməllərdə mədə 4 kameralıdır. Ona görə onlarda həzm prosesi fərqli olacaq. Yəni, ağızda olan qida, çeynənmiş qida ötürüləcək mədənin birinci kamerası olan işgəmbəyə. İşgəmbədə bir hücrələrin və bakteriyanın təsiri nəticəsində seloza maddəsi həzm olunacaq. Ondan sonra həmin qida horrası qayıdacaq tora. Tordan sonra isə qida borusu vasitəsilə qayıdacaq ağıza. Ağızda göşmə prosesi həyata keçiriləcək. Ondan sonra isə yenidən mədənin digər kamerası olan qat-qata gedəcək. Və burada da su və bəzi qidalar sorulacaq. Ondan sonra isə mədənin digər kamerası olan qursağa ötürüləcək və qursaqda da kimyəvi həzm prosesi həyata keçiriləcək. Sonra isə həmin qida qalıqları bağırsağa, bağırsaqdan isə həzm olmayan qida qalıqları anusləri ilə xaric olacaq. Məmələrin tənəffüs sistemi və qan damar sistemi. Deməli, bütün quru orqanlarında olduğu kimi məməllərdə də tənəffüs orqanı ağciyərlərdə. Tənəffüsün yalnız 1%-in dəri vasitəsilə həyata keçirir. Məməli heyvanların hamısında diafraqmadan nazik əzələli pərdə döş boşluğunu qarın boşluğundan ayırır. Qabrıqarası və diafraqma əzələlərinin yığılması hesabına döş qəfəsinin həcmi böyüyür və bu zaman nəfəs alma aktı baş verir. Döş qəfəsinin həcmi kiçildiyi zaman isə nəfəs vermə aktı həyata keçir. Deməli, məməllərdə tənəffüs sistemi orqanları burun dəriyi, qırtlaq, traxeya, bronxlar və ağciyərlərdən ibarətdir. Ağciyərlərdə qazlar mübadiləsi həyata keçirilir və burada qan oksigenlə zənginləşir. Məmələrin qan damar sistemi eyni ilə quşlarda olduğu kimidir. Sadəcə bir fərq var. Quşlarda sol mədəcikdən sağ arto qövsü çıxırdı. Məmələrdə isə sol mədəcikdən sol arto qövsü çıxacaq. Yenə də eyni ilə quşlarda olduğu kimi böyük qan dövranı sol mədəcikdə başlayır, sağ qulaqsıqda bitir. Kiçik qan dövranı sağ mədəcikdə başlayıb, sol qulaqsıqda bitir. Ürək, bədən, arteriya damarları, vena damarları hər biri iki növ qan daşıyır. Məmələrin ifrazat sisteminə baxsaq, ifrazat sistemi iki pala şəkilli böyrəkdən, iki ədəd sidik axarlarından, bir ədəd sidik kisəsi və bir ədəd sidik kanalından ibarətdir. Böyrəklər qanda olan lazımsız məhsulları təmizləyir və sidik kisəsinə toplayır, sonra sidik kanalı vasitəsilə xaric edir. Məmələrin sinir sistemi. Məmələrin sinir sistemi mərkəzi və periferik hissədən ibarətdir. Mərkəzi sinir sisteminə baş beyin və onurğa beyni aiddir. Periferik sinir sisteminə isə sinir düyünləri və sinirlər aiddir. Məmələrin baş beyni yaxşı inkişaf edib. Gördüyünüz kimi bu ön beyindir. Bu böyük beyin yarımkürələridir. Beyincik, uzun sov beyin, orta beyin və bir də aralıq beyin o böyük beyin yarımkürələrinin alt hissəsində qaldığı üçün görsənmir. Böyük beyin yarımkürələrinin və beyinciyin üzəri qırışlıdır. Deməli, burada ön beyinin ön hissəsində qoxu payı, orta beyindən isə görmə siniri çıxır. Məməllərdə deməli hissiyyat orqanlarından danışaq.
Hissi orqanları qoxu duyğusu, eşitmə orqanı, görmə orqanı, dad bilmə orqanı və dəri hissiyatından ibarətdir. Qoxu duyğusu yaxşı inkişaf edib və düşmənlərini, eyni zamanda bir-birlərini tanımağa xidmət göstərir və eyni zamanda qidanı axtarıb tapır. Yəni, qoxu duyğusu vasitəsilə. Bəzi canlılarda, məsələn, pişik kimilərdə və balinalarda qoxu demək olar ki, inkişaf etməyib. Yəni, canlı qoxunu demək olar ki, hiss etmir. Eşitmə orqanı xarici, orta və daxil qulaqdan ibarətdir. İlk dəfə xarici qulaq seyvanı dediyim ki, məməllərdə inkişaf edib və səs dalğalarını qəbul etmə qabiliyyətini yüksəldir. Məmələrin görmə qabiliyyəti quşlarda olduğu qədər güclü deyil. Bunlarda göz sadəcə 2 göz qapağı, yəni toplam 4 göz qapağı ilə qorunur, amma quşlarda 6 göz qapağı var idi. Yəni üst və alt göz qapağı, eyni zamanda qırpma pərdəsi. Məməllərdə isə qırpma pərdəsi reduksiya uğrayıb qalıq halında qalıb. Bəzi məməllərdə, məsələn, yarasada, köstəbəkdə, körsüçanda gözlər reduksiya uğrayıb. Dad bilmə orqanı eyni zamanda dəri hissiyatı da məməllərdə yaxşı inkişaf edib. Dəri hissiyatı ilə canlı toxunmanı, təzyiqi, istini və soyuğu hiss edə bilir. İndi isə çoxalmasına baxaq. Deməli, əziz dinləyicilər, məməllər, yəni müasir məməllər iki hissəyə ayrılır. İlk məməllər və əsil məməllər. Əsil məməllər də öz növbəsində iki yerə ayrılır, kisəli məməllər və plasentalı məməllər. İlk məməllər, kisəli məməllər, plasentalı məməllərdə çoxalma prosesi fərqli gedir. Yəni, hər birində fərqli gedir. Məsələn, ilk məməllər yumurta qoymaqla çoxalır. Sürünənlər və quşlarda olduğu kimi, eyni zamanda bunlarda kloakada var. Ördək bura yumurtanın üzərində küt yatır. Yexidni isə yumurtanın qarın tərəfindəki dəri hissədə saxlayır. Hər ikisi öz balalarını südlə bəsləyir. Kisəli məməllərdə, məsələn, kenguruda, koalada bala doğmaqla çoxalır, lakin bunların balası doğularkən çox aciz olur. Ona görə də ana uzun müddət balanı qarın tərəfində yerləşən kisənin içərisində saxlayır. Kenguruda boğazlıq dövrü təxminən 30-40 gün çəkir, amma balanın kisə içərisində inkişafı 10 aya qədər davam edir. Plasentalı məməllər, məməllərin böyük bir qrupunda rüşeyim balalıqda tam inkişaf edir. Balalıqda rüşeyim plasenta ilə balalıq divarına birləşir. Məməllərin rüşeyim ilə balalıq arasında əlaqə yaradan mürəkkəb göbəkciyəsi boğazlıq müddətində onu qidalı maddələrlə eyni zamanda oksigenlə təmin edir və bədənində əmələ gələn ifrazat məhsullarını ananın qanına ötürür. Və ananın qanında olan ifrazat məhsulları da öz ifrazat orqanları vasitəsilə kənarlaşdırılır. Məməllərin ekoloji qrupu. Məməllər quruda yaşayan məməllər var. Məsəl üçün, suda yaşayan məməllər var. Görək, quruda yaşayan məməllər harada yaşayır? Torpaq üzərində, ağacda və torpağın içərisində. Torpaq üzərində yaşayan məməllər cüt dırnaqlılar, tək dırnaqlılar, dovşan kimilər, ot yeyənlər və yırtıcılar, eyni zamanda xortumlar aiddir. Ağacda yaşayan məməllər isə primatlar dəstəsinin nümayəndələri və koala aiddir. Torpaqda yaşayan, yəni torpağın içərisində yaşayan məməllərə köstəbəklər, yerəşənlər, çöl siçanları və sümbülqıranlar aiddir. Suda yaşayan məməllər isə kürək ayaqlar dəstəsindən olan suitlərə aiddir. Suitlər həyatlarının əksər hissəsini suda keçirsə də, dincəlmək, kütüləmək və bağlamaq üçün quruya çıxır. Delfinlər və balinalar isə quru ilə əlaqəsini tam itirib. Yarımsuya tərzi keçirən məməllər, ilk məməllər olan ördək burun və gəmiricilərdən olan ondatra və qunduz aiddir. Uçan məməllər isə yarasalara aiddir. Yəni, yarasalarda uçma pərdəsi var. Yarasalarda uçma pərdəsi çiyin qurşağından başlayıb quruqda bitir. Və burada ön ətrafında sadəcə birinci barmaqlar, arxa ətrafında isə bütün barmaqlar həmin bu pərdəyə, yəni uçma pərdəsinə birləşmir. Yəni toplam yarasada 8 barmaq uçma pərdəsinə birləşir, 12 barmaq uçma pərdəsinə birləşmir. Deməli, əziz dinləyicilər, bugünkü dərsimiz bu qədər. Sağ olun, salamat qalın.